Salam, hoş görürüz sizler, hörmətli izleyiciler. 24 dəqiqəlik proqramımız 35 gün aradan sonra yenə də sizinləyik. İzleyiciler, bu bir ay müddətində, yəni bir ay müddətində artıq olan deməli, zaman kəsiyində, təbii ki, ölkəmizdə koronavirusla mübarizə üçün karantin qaydaları tətbiq olmuşdu. Yəni, ondan öncə də sosial izolyasiya dönəmi idi, amma sosial izolyasiya dönəmində Kanal 13 olaraq fəaliyyətimizi davam etdirdi, amma karantin dönəmində müəyyən qədər studiya şəraitində fəaliyyətimizi məhdudlaşdırdıq. Amma bugündən itibarən biz proqramımıza başlayırıq. Təbii ki, ölkənin gündəm məsələləri sizə təqdim olunacaq. Əzizləyicilər, son günlər ölkədə təbii ki, müxtəlif hadisələrin şahidi olmuşuq. Özəlliklə, yeni bir işsizlər ordusunun meydana gəlməsi, 4 bankın bağlanması, pandemiyadan zərər çəkən insanlara dövlətin yardım ayırması məsələsinin gündəmə gəlməsi ilə eyni zamanda digər tərəfdən də 3000 insanın işsiz qalması biraz paradoksal səslənir. Ölkədə koronavirus ölkə iqtisadiyyatına, qlobal iqtisadiyyata nə kimi zərərlər vurdu? Hər halda bir daha qeyd etmək istəyirəm ki, bir ay müddətində mövzular daha çox qalıb və bütün bu məsələlərə aydınlıq gətirməyə ötürü təbii ki, çalışacağıq aydınlıq gətirməyə Real Partiyasının, Respublikası Alternativ Partiyasının icraçı katibi, iqtisadçı Natiq Cəfərdin bugünkü verilişimizə dəvət etmiş. Natiq bəy, xoş gördük. Xoş gördük, dəvətinizə görə təşəkkür edirəm. Sağ olun, uğurlar. İnşallah ki, inanırıq ki, tez müddətdə karantin dönəmi də bitsin. Əlbəttə, karantin dönəminin bitməsi bu pandemiyanın qlobal miqyasda qarşısına alınması ilə bağlıdır. Əlbəttə. Bir mənalı şəkildə. Yəni, bir ölkədən asılı məsələ deyil. Şübhəsiz. Şübhəsiz, amma Natiq bəy, mən ilk öncə istəyərdim ki, çünki hakimiyyət dəfələrlə son 2 ay ərzindəki açıqlamalarında sahibkarlara yardımla bağlı, ölkədə sahibkarlığın pandemiyadan zərər görməməsi ilə bağlı müxtəlif açıqlamalar verib. Digər tərəfdən də birdən-birə 4 bank bağlandı. Əgər etiraz etməsəz, o banklardan hazırlanmış süjetə tamaşa eləyək, sonra elə həmin mövzu ilə davam edək. Bu insanlar bir ay işlədikləri adi əmək haqqını almadı. Mən bunu qoyuram qırağa, iş eləni gündə. Pandemiya dövründə konkret deyilmişdi ki, heç bir adam iş yerini itirə bilməz. Yaxşı, iş yerini itiriblər. Bu insanların qanunlu əmək haqqını niyə vermirsiniz? Nə istəyirsiniz adamlardan? Bu adamlar hər biri evlərinə çörək aparır. 700-dən çox əmək bankının əməkdaşı var. Bir nəfəri vurun içə. Və maraqlı burasındadır ki, indiyə qədər Əmraq Bankın tarixində belə şey olmayıb. Nə maaş gecikib, nə o biri problemlər gecikib, heç bir şey olmayıb. Bu qədər insan haqlarını pozmaq olmaz, bu qədər insanlara toxtalmaq olmaz. İş yeri. İnsanlar işsiz qalıblar. İnsanlar işsiz, güçsüz qalıblar. İnsanlar bugünləri elə bir vəziyyətdədirlər ki, artı bir parça çörəyə möhtaclar. Davam edir, əzizləyicilər. Proqramımızın qonağı Realın icra katibi Natiq Cəfərli. Bugün biz süjetdən də gördüyünüz kimi əsasən ölkənin pandemiyadan, yəni karantin dönəmində iqtisadi problemlərini sizinlə danışacağıq, yəni araşdıracağıq. Natiq bəy, elə həmin mövzudan davam edək. Niyə banklar bağlandı? Əslində bankların bəziləri, bu 4 bankla bağlı, bəziləri ilə bağlı problemlər təqribən 2 il bundan öncədən başlanmışdı. Sadəcə, keçən ilin hətta sonunda banklardan biri, Atabank, məsələn, depozitləri də qaytara bilmirdi. Yəni, vətəndaşlar depozitlərini də geri ala bilmirdi. Maliyyə durumu ağırlaşmışdı kifayət qədər. Sadəcə, 2018-2019-cu ildə atlası addımları hökumət siyasi səbəblərə görə atmadı. O zaman, xatırlayırsınızsa, bank sektorunda yeni-yeni bir dirçəlmə qeydə alınırdı. Manatın məzənnəsi inzibati qaydada uzun zaman sabit saxlanılmışdı. Banklara bir yeni bir güvən yaranmağa başlamışdı. Manatla depozitləri artırdı məsələn, həmin dövrdə. Və nədənsə düşündülər, yəni Azərbaycan hökumətindən böyük problemi budur ki, iqtisadi məsələlərə də siyasi pəncərədən baxır və siyasi ritorikanın qurbanına çevirir iqtisadi məsələləri. O zaman sağlamlaşdırma addımları atmaqdansa 2018-də, 2019-da o zaman bankları xilas etmək olardı, birləşdirmək olardı, əlavə kapitallara çıxış imkanları yaratmaq olardı, Mərkəzi Bank kredit xətti aça bilərdi. Bunları etmədilər və problem çox böyük şişdi, həddindən artıq idarə olunmaz hala gəldi. Və zamanlama olaraq ən pis zamanda bu qərarı verdilər. Yəni, karantin dönəmində insanların zaten sosial-iqtisadi vəziyyətinin ağırlaşdığı bir dönəmdə, işsizlik ordusunun artdığı bir dönəmdə yeri gəlmişkən
mart ayının birinə rəsmi məlumata görə 90.700 işsiz var idi bizdə. Birdən-birə məlum oldu ki, 600 mindən çox insan müraciət elədi. 190 manatlar məsələsində. Bəli, 600 mindən çox insan müraciət elədi. Hətta bəzi insanları müxtəlif səbəblərdən kənarda qoymağa məcbur qaldı. Yəni, statistikaları gizlətməyin əlbəttə, bu tərəflərdə. Əlbəttə, yəni iqtisadiyyatın ən böyük problemlərindən biri odur ki, əlimizdə uzun illərdir siyasiləşmiş statistika var idi. Yəni, hökumətin siyasi xəttinə uyğun idi rəqəmlər. Və bu, doğrunu əks etdirmədiyinə görə, reallığı əks etdirmədiyinə görə, statistik rəqəmlər ümumilikdə iqtisadiyyatın belə demək mümkünsə, diaqnozunu qoymaqda ən mühüm alətdir. Burada səhv varsa, deməli, diaqnoz səhv qoyulur. Diaqnoz səhv qoyulursa, müalicə səhv aparılır. Yəni, bunun fəsadlarını bugün yaşayırıq. Ona görə də o bankları vaxtında xilas etməkdənsə, çox gecikdirdilər məsələni. Bu da dediyim kimi, o zaman siyasi ritorikaya qurban getdi. Yəni, o zaman hər şey sabitdir, ölkə inkişaf edir, bank sektorunda sabitlik yaranıb, manat sabitdir. Bax, belə bir təbliğat qurulmuşdu 2018-19-cu illərdə və birdən-birə banklarla bağlı problemi etiraf eləsəydi Mərkəzi Bank və Hökumət, bu hekayəni dağıda bilərdi. Dövlət tərəfindən bir yardım olunmadı, təəssüf ki, bu pandemiya dövründə, bu karantin dönümündə. Yeganə nə güzəşdə olundu ki, sentyabr ayına qədər vətəndaş da, kommersiya qurumları da ödəyə bilməsələr, o ödəmə gecikmələrinə görə əlavə faiz tutulmasın və peniyə hesablanmasın, dəbbə pulu belə deyə hesablanmasın. Çox yanlış qərardır əslində. Çox maraqlıdır sözün qüvvəti olaraq. Hakimiyyətin kanalları, yəni rupor kanalları bunu böyük bir uğur kimi dəyərləndirirlər. Mən çox maraqlı gəldi mənə əslində. Baxın, 4 bank, Atabank, Əmrah Bank, Aqbank, yəni Azərqaz Sənaye Bankı, bir də bağlanan banklardan digəri, deməli, Atabank, Azərbaycan, Bank of Azərbaycan. Bunların hər birinin bağlılıqları haqqında da fikirləri var ki, müəyyən məmurlara bağlı. Yəqin bundan bağlı da sizin fikriniz var. Əlbəttə. Yəni, əslində tanış olmuşam. Amma məni maraqlandıran və təəccübləndirən Milli Bankın sədrinin bu banklarla bağlı açıqladığı mövqe olur. Bəli. Tamam, bu banklarda 3000 insanı da işsiz qoymuşsan, pandemiya dönəmində buna getmək, siz demişkən, çox səhv addım. Ötən illərin eyfariyasına qapılıb bu il bu vəziyyətdə etmək gerçəkdən ağla sığmazdı. Amma bir də orada hansısa sahibkarların böyük məbləğdə pulları batıb qalır. Onunla bağlı yalnız Milli Bankın sədri təəssüf edirəm deyə bunun üzərindən keçirsə, bu absurddur. Əlbəttə, əlbəttə. Bilirsiniz, burada ən absurdu nədir? Yəni, çox təəccüblə qarşıladım mən o bəyanatı. Əslində, Mərkəzi Bankın bir regulator funksiyası var, tənzimləmə funksiyası var. Və biz Azərbaycan vətəndaşları, iş adamı olsun, fərqi yoxdur, sadə vətəndaş olsun, məhz dövlətə güvənərək, dövlətin Mərkəzi Bankının tənzimləmə funksiyalarına güvənərək Azərbaycan banklarında hesab açırıq, əməliyyatlar edirik, depozit qoyuruq və yaxud da kredit götürürük. Yəni, Mərkəzi Bank tək mənəvi yox, hüquqi cəhətdən də regulator kimi, tənzimləyici orqan kimi o banklarda yaranmış vəziyyətə cavabdehdir. Ümumi nəzarət. Yəni, ümumi nəzarəti o funksiyanı o yerinə yetirir də. Bu təəssüflə, özdə çox belə qəribə bir açıqlama idi ki, heç kim o iş adamlarına deməyib ki, o bankları seçsin, daha yaxşı banklar seçərdilər. Yaxşıysan, onda Mərkəzi Bankın rəhbəri kimi, bir il bundan qabaq, iki il bundan qabaq problemlər yaranarkən, xəbərdarlıq etməliydin, tənzimləyici orqan kimi çıxış etməliydin və deməliydin ki, banklarda problemlər var və bu bankların xilas yollarını tənzimləyici orqan kimi təqdim etməliydin və xəbərdarlıq etməliydin vətəndaşlara da, iş adamlarına da. Və bu sənin borcun, yəni Mərkəzi Bank olaraq, qanunvericilikdən irəli gələn borcundur. Yəni, dünyanın heç bir yerində belə yanaşma yoxdur ki, Mərkəzi Bankın rəhbəri çıxsın desin ki, şimdi təəssüf edirəm də, özünüz bilərsiniz, batıb-batıb, belə olmur, mümkün deyil. Ya depozitlər və yaxud da hər hansı bir maliyyə əməliyyatları kənarda sığortalanır, dünyada praktika budur, ya da Mərkəzi Bank tərəfindən sığortalanır. Yəni, Mərkəzi Bank öz inzibati orqan olaraq, regulator olaraq bunu tənzimləyici funksiyasını yerinə yetirir. Və çox təəssüf ki, belə bir açıqlamadan sonra məlum olur ki, nədir məqsəd, mən sizə onu da deyim, kiçik. Depozit portfeli bu banklarda, 4 bankda təqribən 800 milyon manatdır. Yəni, vətəndaşların depozitləri. 300 var, 200 milyon. Bəli, bəli, bu 4 bankın cəmində. Və bunlar da depozit əmanətlərin sığortalanması fondu tərəfindən sığortalanıb. Problem odur ki, bu fondda pul yoxdur.
Yani emanetlerin sigortalanması fondunda pul yok. Üzür istedim Atik Bey. Emanetlerin sigortalanması için bir limit de var idi. Səhv etmirəmsə 10 bin manata kadar emanetler sigortalanması. Yok, artık o limiti götürdüler. Götürdüler. Prezidentin fermanı da olduğu yeri gelmişken ve her defa da uzadılırdı. Yani Mart'ın 4'ünde vaxt bitmişti. Bu yakınlarda yine uzattılar həmin prezident fermanıyla. Problem başqadır. Problem odur ki, bank standart bağlanan da bundan önce en büyük bağlanan banklardan biri, belki de birincisi oydu. O vaxt təqribən 470-480 milyon manata yaxın depozit var idi bir bankda, tək bir bank standartda. Söhbət fiziki şəxslərdən gedir. Orada da yeri gəlmişkən hüquqi şəxslərin pulları batıb, hələ də ala bilmirlər. Yəni fiziki şəxslərin pulunu qaytarmaq üçün Mərkəzi Bank əmanətlərin sığortalanması fonduna 500 milyon kredit verdi. Adını kredit koydu, amma faktiki o batan puldu da əmanətlərin sığortası fondun nə vaxt pul qazanacaq ki, o 500 milyonu qaytarsa. Mümkün deyil. İndi də 800 milyon verməlidir ki, bu depozitlerin heç olmasa hissə isə qaytarılmasına bir sığorta fondu başlasın. Amma hüquqi şəxslərin böyük vəsaiti olduğu üçün həmin bu 4 bankda onu üstlənmək istəmir. Mərkəzi Bank onu üstlənmək istəmir. Bunun həm iqtisadi səbəbi var, həm siyasi. Yəni fiziki şəxslər olsaydı, əhali olsaydı. Hə, əhalidən biraz çəkinirlər ki, insanlar etiraz eləyəcək, çıxacaq bankların qabağına. Kütləvli olacaq və öz əmanətlərini geri istəyəcəklər. O, mən yeri gəlmişkən əmanətlərlə bağlı doğrudan da problemin yaşanacağını düşünmürəm. Verəcəklər 800 milyonu hissə bu ilin sonuna qədər yəqin. 800 milyonun müəyyən hissəsi əhalinin də. Yox, məhz depozitdə olan fiziki şəxslərin pulu 800 milyon. İndi hüquqi şəxslər ümumi amma 1,2 milyarddır. Deməli təqribən 400 milyona da burada 3-dən 2-si fiziki şəxslər, hüquqi şəxslərindir. Yəni şirkətlərin var. Bunlar nə düşünür? Çox primitiv düşüncə tərzidir. Bunlar düşünürlər ki, Azərbaycanda zaten müstəqil biznes yoxdur. Yoxdur da hamısı kiməsə bağlıdır. Və hansısa bir şirkətin orada 5 milyonu, 3 milyonu batsa, onun yiyəsi, onun üstündə duran, ona belə arxa duran məmur deyəcək ki, şey, səs-küy salma da, 2 milyon, 1 milyon, 500 min nə puldur ki, sən ondan ötürü problem yaradırsan. Peki də çağırıb onunla fərdə qaydada. Ola bilər. Bank standartda geri gəlmişkən belə presidentlər olmuşdu. Və bunlar yəqin ki, buna görə edirlər. Tamam, ola bilər ki, bəli, məmurlara bağlı biznes var, özünüz bilərsiniz, necə deyərlər, necə həll edəcəksiniz. Amma orada kiçik və orta sahibkarlar da var axı. Doğru. 20 min, 30 min, 50 min böyük puldur bunlar üçün. Həmin o kiçik və orta sahibkarların vəsaitinin qaytarılması, heç olmasa 50 minə qədər bir limit qoyalardı, 50 minə qədər bütün vəsaitlər qaytarılardı kiçik və orta sahibkar. Hə, iri sahibkarlarla özünüz bilərsiniz. Zaten ölkəni bir mərkəzdən və bir insarçı qurum kimi idarə eləmişsiniz də, böyük biznesin hamısı böyük məmurlara bağlıdır. Onlarla özünüz bilərsiniz, amma kiçik və orta sahibkarların pulunu qaytarılmaması çox böyük səhvdir və Mərkəzi Bankın bu açıqlaması biabırçılıq. Çox maraqlıdır ki, Natiq bəy, öncə sahibkarlar dünyanın hər yerində, mən məsələn izləyirəm beynəlxalq səviyyədə də sahibkarlara olan münasibəti, sahibkarlarla bağlı çox həssasdır dünyada yanaşma. 12 trilyonluq böyük bir paket var dünya ölkələri tərəfindən. İndi maraqlıdır, pandemiyayla bağlı çalışırlar ki, sahibkarlıq çökməsin. Hı-hı. Azərbaycanda da bununla bağlı çağırışlar var. Amma pandemiya məsələsi, bu koronavirus məsələsi qalxan kimi, yəni ölkə prezidentinin bir illik maaşını koronavirusla mübarizə fonduna köçürəndən dərhal sonra sanki bir sel yarandı. Əvvəl də sahibkarlardan bir yardım kampaniyasına başlandı. Mənə elə gəlir ki, bəlkə də subyektiv fikrimdir bu təbii ki, sanki hökumət bu pandemiyanın yarada biləcəyi problemlərdən qaçmaqdan ötürü məsələni bir yardım kampaniyalarına bağlamaq istəyir. Yəni fərdi kampaniyalara yönəltmək. Siz necə düşünürsünüz? Əslində dayanışma olaraq, yəni fond olaraq, bir könüllü şəkildə iyanələr olaraq, ideya olaraq yaxşı ideyadır. Dünyanın çox yerində var. Türkiyədə də məsələn belə bir kampaniya var. Artıq 2 milyard liraya yaxın vəsait toplanılıb. İspaniyada məsələn futbolçular və idmançıların böyük bir yardım kampaniyasına başladılar. Niyyət məsələsi. Onu deyirəm. Problem odur ki, məsələn elə bu 4 bank bağlanıb. Maliyyə vəziyyəti ağır idi, bilirdik. Bu 4 bank da həmin fonda pul köçürdü. Bəli. Bağlanmamışdan bir neçə həftə öncə də pul köçürdü. Yəni bunu əgər öhdəlik kimi qoyursansa, bu effektiv deyil. Bu könüllülük prinsipi olmalıydı. Yəni insanlarla 10 manat verən olsun, 50 manat verən olsun, könüllü şəkildə bu işi görürlərsə lap yaxşı. Necə ki dünyada biz bunu görürük və çox yaxşıdır. Mən Azərbaycanda bu olmasın demirəm. Əksinə dayanışma olaraq, xalq olaraq, millət olaraq bir-birimizə kömək, dəstək kimi bu bir yaxşı bir təşəbbüsdür.
Amma çox təəssüf ki, Azərbaycanda bütün yaxşı təşəbbüslər də pis icra olunur. Doğru. Və yaxşı təşəbbüsün pis icra olunmasının nəticəsi olaraq da bu qıcıq yaratdı. Şirkətlərin zənglərlə pul köçürməyə qədər belə bir də bir yarışa girdilər. Sanki prezidentin xoşuna gəlməyə çalışırdı hamı ki, mən də pul keçirdim. Amma prezident deməmişdi ki, zorla keçirdin də, öz maaşını keçirtmişdi. İş adamı da, məsələn, bankın sədri. Niyə bankın pulunu keçirdirsən? Yaxşı, təşəbbüs yaxşıdır. Buna qoşulmaq istəyirsən, öz maaşından özvə gələn dividenddən 3 aylıq, 5 aylıq, nə bilim 6 aylıq nə qədər sizə keçid fondu. Birlik maaşın köçürülməsi özü də ağlabatan deyil. Yəni əlbəttə bir il verdisə nə ilə dolanacaq? Bəli. Amma dividendini verə bilər, gəlirini verə bilər. Yəni bu şəxsi olsaydı daha belə rasional olardı. Hətta mən arada girib baxıram o pul köçürdənlərə. Mənə çox məsələn ləzzət eləyir ki, sadə vətəndaşlar var ki, 10 manat götürür, 5 manat götürür, 20 manat götürür. Bu həm səmimidir, həm də doğrudan da dayanışma, xalqın, millətin bir-birinə yardımlaşma prinsipinə, fəlsəfəsinə uyğundur. Mən ona görə deyirəm ki, bax çox absurddur ki, 4 bank bağlanmamışdan bir növ maliyyə vəziyyəti bilirsiniz ki, ağırdır. Və hətta o fonda pul köçürmək istəsə belə mərkəzi bankdan və yaxud da hökumətdən onlara xəbərdarlıq gəlməli idi ki, ya bilirik də sizin vəziyyətiniz çox pisdir. Niyə keçirdirsiniz? Kimi reklam edirsiniz? Doğru. Yəni bax belə yanaşma doğru deyil. Amma ideyanın özü yaxşıdır. Bank məsələsini yekunlaşdıraq. Nə gözlənilir? Bu 4 bankın əmanətçiləri də yəqin ki, bizi izləyəcəklər. Onlara nə proqnoz verə bilərsiniz? Əmanətlərlə bağlı ciddi problemin olacağını düşünmürəm, amma gecikmələr olacaq. Ciddi gecikmə. Çünki pul yoxdur. Əslində bu əmanətlərin sığortalanması fondunda pul yoxdur. Elə axırıncı dəfə bank standarta borcla, Mərkəzi Bankın verdiyi pulla qaytardılar. Amma bu zaman alacaq. Ən azından bu ilin sonuna qədər uzanacaq. Əslində tez olmalıdır. Ən yaxşı, ən pis halda 3 aya ödənilməlidir. Amma düşünmürəm ki, 3 aya çatdıra bilər. Əvvəlki banklar, məsələn, mənim yadımda da Parabank dərhal ödədi. Çünki o vaxt ilk bağlanan banklar olanda əmanətlərin sığortalanması fondunda kifayət qədər vəsait var idi. Amma bu iki devalvasiyadan sonra ard-ardına 10 bank bağlandı. Ən böyük də bank standartı idi. Və bundan sonra o fondda vəsait tükəndi. Aydın. Və indi də yəqin ki, ilin sonuna qədər əmanətçilər alacaq. O öz vəsaitlərini alacaq. Nadir bəy, bankları saxlamaq olardı bu azıcık şəraitdə? Əslində, yəni, çürük banklar, yəni pis vəziyyətdə olan bankların maliyyə bazarından təbii olaraq çəkilməsi normaldır. Təbii olaraq? Hə, bəli, mən rəqabətli mühitdən yanayım. Amma bunlar iflas elan eləməyiblər. İkisi lisenziyası əlindən aldı, iflas proseduru başlandı. Digər ikisi ilə də bağlı bu may ayının sonunda 28-i ya 29-u qərar veriləcək. İndi gözləyək görək necə olacaq. Əslində bütün bankları xilas eləmək olar da, o Amerika Lehman Brothers kimi bankı xilas elədi. 370 milyard dollar borcu var idi. Yəni bütün bankları xilas eləmək olar. Sadəcə bu niyyətdən asılıdır. Aydın. Bizdə də bizdə həm də xilas olmağın o birləşmə yolu niyə alınmır? Məsələn, xaricdə görürük də zəif banklar olanda iri banklar onları udur, birləşdirir və normal dizayn edir. Bizdə problem odur ki, bankların hər birinin səhmdarları obraz desək bir-birindən yola getmir. Yəni, əsas sahibləri. Bir-birindən yola getmir. Həm də banklar birləşəndə tək aktivləri birləşdirmirlər axı. Borcular da, passivlər də birləşdirilməlidir və kağız üzərində olmayan öhdəliklər də birləşir. Və o öhdəlikləri heç kim özlərinə götürməmək üçün bizdə bank mədəniyyəti yoxdur. Yəni, bankların birləşmə mədəniyyəti yoxdur. Natib bəy, təxminən 5 dəqiqəlik zamanımız qalıb. Mən istəyərdim ki, neftin qiymətinin ucuzlaşması, bu artıq qlobal problemdir. Yəni biz 150 dollara satdığımız nefti bu gün dünya bazarında 24 dollar Azərlayt satmaq məcburiyyətindəyik. Bu qlobal məsələdir. Bu İran üçün də var, Səudi Ərəbistanı üçün də, Rusiya üçün də və digər APEC ölkələri üçün də. Proses nəyə doğru gedir? Mən istəyərdim ki, tək məhsullu ölkəyə çevirdik. Çox təəssüf ki, bunu mən ürək ağrısı ilə deyirəm ki, bu son 20 ildə bundan bağlı ancaq neft, bu da neftin sonu. Bunu təksə mən demirəm, İranda da əhali və iqtisadçılar bunu deyir. Bu qlobal pandemiyadan dünya iqtisadiyyatı hələ ki, mən təxminən hesablayıram ki, hər ölkə bir 10% iqtisadi zərərlə çıxır. 7 var, 8 var, 10, 12 civarında var. Həm bir ssenari daha hətta 15% ola bilər. 15% də ola bilər, amma Azərbaycanda həm də neftinin qiyməti düşdü. Mənə elə gəlir ki, ən böyük zərbə dəyən ölkələrdən biri Azərbaycan olacaq. Nəyə doğru gedir bu proses? Bunu istəyərdim sizə. Qlobal bazarlarda əgər başlasaq prosesi incələməyə, neftin qiymətinin düşməsinin pandemiyanın böyük təsiri olub təbii ki. Amma pandemiya olmasaydı da belə, mart ayının 6-sında OPEC-Rusiya anlaşması bitəcəkdi və heç bir ölkə bunu uzatmaq istəmirdi. Hələ bəhanə axtarırdı ki, uzatmasın.
Çünki artıq neft erasının sona çatdığı hamıya aydın idi və Amerika Slants neftinin artıq dünya bazarında hegemonluq olmasına doğru gedirdi dünya. Yəni, indiki pandemiya olmasa belə neftin qiyməti 40 dollardan aşağı olacaqdı. İndi bu təqribən 15-20 dollarlıq ucuzlaşma, təqribən 15 dollarlıq ucuzlaşma məhz pandemiya ilə əlaqədardır. Çünki dünya iqtisadiyyatı durma nöqtəsinə gəlir. Bugün dünyada təqribən 98 milyon barel neft hasil olunur hər gün. Amma istehlak 70 milyondan aşağı düşür. Yəni, hər gün 28, 25, 28, depolanmalı. 30, bəli, bu depolanmalıdır. O 30 milyon barelə yaxın neft artıq qalır. İndi ümid ona idi ki, Çin yavaş-yavaş özünə gələcək, iqtisadiyyatı artacaq və neft istehlakı artdıqca yavaş-yavaş bazar tənzimlənəcək. Problem də budur ki, Çində yaşanan problem də ondan ibarətdir ki, Çin istehsal edib kimə satacaq? Dünya qapalıdırsa, karantin rejimi bütün 4 milyard... İstehlak vərdişləri də dəyişibsə, yəni bu dəqiqə insanların, pulu olan insanın belə dünyada istehlak vərdişi dəyişib. Yəni əlindəki olan nəqd pulu xərcləmək istəmir. Ancaq düşünür ki, buna yemək ala bilər, buna dərman ala bilər, bunun sağlamlıq problemləri ola bilər. Yəni heç kim aşırı istehlak haqqında düşünmür. Və bunun nəticəsi olaraq da neft qiymətləri çox kəskin şəkildə ucuzlaşdı. Və hər şey dünyada iqtisadi artımın və yaxud da iqtisadi proseslərin nə vaxt düzələcəyinə doğru gedir. Ondan asılı olacaq neft qiymətləri. Amma artıq hamıya da aydındır ki, 40 dollara hətta qalxsa bu ilin sonuna, bu çox yaxşı göstərici olar. Geri gəlmişsən, Natibə, bizim neftin maya dəyəri 17 dollar mı? Təqribən 16-17 dollardır, bəli. Yəni, 40 dollara qalxsa bu çox böyük uğur sayılacaq. Amma mən düşünürəm ki, bu il neft qiymətlərinin çox aşağı dövründən başqa gələnlə də təsir edəcək. Burada çox maraqlı bir nüans var. Maraqlı nüans odur ki, bugün artıq ucuz neft dövründə bir çox ölkələr və şirkətlər neftarima zavodları depoladılar ucuz nefti. Yəni 20 dollardan, 15 dollardan, hətta 17 dollardan, 16 dollardan neft depolanıb bu dəqiqə. Demək olar ki, dünyada ehtiyat o rezervlərin 83-85%-inə yaxın artıq dolub. Və bu ayın sonuna qədər də tamamı dolmaq üzrə olacaq. Yəni bu ucuz depolanmış neft bir müddət neftin yuxarı qiymətə qalxmasına imkan verməyəcək. Çünki hamı ucuz aldığından xərcləməyə başlayacaq. Bəli. Həm də ki, mən neftarıma zavoduyam, mənə neft lazımdır. Bazarda görsəm ki, 35-40 dollardır. Almayacam. Öz depolarımı boşaltmam. Onları boşaltmam, ondan istifadə eləyəcəm. Yəni, sözümün canı odur ki, gələn ildə hətta, gələn ilin ilk yarısında qədər neftin qiymətlərinin ucuz olması ehtimalı çox çox yuxarıdır, həddindən artıq yuxarıdır. Beynəlxalq Valyuta Fondu bu il dünya iqtisadiyyatının 9%-ə qədər daralmasını gözləyir. Bu çox böyük rəqəmdir. Bu indiki dünya ödəyimini götürsək, təqribən 8 trilyon dollar deməkdir. Da çox böyük rəqəmdir. Yəni ona görə də neftin qiymətlərinin uzun zaman aşağı olması ehtimalını nəzərə alaraq Azərbaycan hökuməti buna hazırlaşmalıdır. Yəni həyəcan təbili kifayət qədər. Əlbəttə çoxdan çalınır. Hətta 2015-ci ildə xatırlayıram, o vaxt prezident çıxışlarının birində bir dəfə də demişdi ki, nefti unudaq. Amma indi yenə təkrarladı ki, nefti unudaq. Nefti unutmaq üçün başqa səbəb. Bəli, 2015-də unutsaydıq, heç olmasa müəyyən məsələlərdə irəli getsəydik, bu gün belə ağır duruma düşməzdik. Rentabelsiz pamuq əkdik. Əlbəttə, yəni çox ciddi səhvlər oldu. Yəni həm siyasi, həm iqtisadi səhvlər oldu və onun nəticəsində bu gün Azərbaycan iqtisadiyyatı ciddi şəkildə daralmaya doğru gedir. Çox təəssüf ki, və Azərbaycan manatına da baskılar getdikcə artacaq. Mən düşünürəm ki, devalvasiya qaçılmazdır. Mən düşünürəm ki, bu siyasi qərar olacaq da. Mən yəni iqtisadçılardan bunu soruşanda biraz mən şəxsən bilmirəm nə cavab. Həd var da hər halda. Əlbəttə, yəni söhbət ondan gedir ki, Azərbaycanda məzənnə siyasi qərarla dəyişir, inzibati tənzimləndir və qərar nə olacaqsa inzibati qərar olacaq. Bizdə məzənnə rejimi bazar tənzimləmir. Ona görə indiki durum 1 ay, 2 ay sürdürülə bilirdi. Bəli. 2 ay, 3 ay hətta saxlamaq olar. Amma sonradan indiki vəziyyətdə manatın məzənnəsini saxlamağın həm mənası qalmayacaq, həm də lüzumluluğu qalmayacaq. Çox təşəkkürlər Natiq bəy. Təəssüf ki, izləyicilər, biz nikbin notlarla bitirə bilmirik veriliş. Çünki görünən tablo budur, mənzərə budur. Bugün biz bağlanan banklardan danışdıq. Ölkədə neftin qiymətinin ucuzlaşmasından sonra yarana biləcək problemlər və təbii ki, devalvasiya ehtimalları. Çalışdıq ki, gələcək mənzərə, gələcək palitranı, ölkənin iqtisadi palitrasını ortaya qoya və qonağımız iqtisadçı Real Partiyasının katibi Natiq Cəfərli idi. Sağ olun, sağ olun. Sağ olun. Təşəkkürlər. Sağ olun.